Kanala abone olmayı ve bildirimler açmayı unutma. Salam aman. Bizim lider yeri qayıtdı. Necəsən WhatsApp qabı oyna tərsən. Hala deyir zorun, sənə tərsən. Hə, brat deyir bizim texnologiyaları inkişaf etdirirsən, belə başa düşürəm. O da... Abişim deyir, o da deyir pul yoxdur, texnologiya da yoxdur. Tak ki, pulu çox qazan, texnologiyalarda sənə yaxşı inkişaf etdirək. Təbii ki, elə demir, mən özümdən bəzi yiyirəm. Bu abişim, hər vaxtınız xeyir dostlar, Trigintaseptəm. Videoda və gördüyünüz bunu görürsünüz bu. Bu bilsiz nədir? Bu bizim angardır. Daha doğrusu bu bizim texnologiya mərkəzimizdir və buradakı o topuş dayı Svan deyək. Svan bu texnoloji inkişafa cavab deyikdir. Bu isə bizim konsolumuzdur. Missiyalar keçdikcə bizə pul verir. Yəni 100 min pulumuz var. Bu pula biz inkişaf edirik öz texnologiyalarımızı. Burada nə deyir? Deyir ki... Ha, burada deyir ki, məsafəni artırır. Burada deyir ki, 2 dənə artıq adam yerləşdirirsən. Məncə bu daha qəşəkdir. Burada da stimulator pack, iynə vururlar, daha sürətlənirlər. Bu nə deyir? Zirək. Ha, bu qəşək şeydir, bu lazımlı şeydir. Bunu mən niyə almadım sırası? Nəysə, bu... Həkimləri çağırmaq üçün bizdə belə balaca bir aparat lazım idi. Bunu qoşsam aparat lazım olmayacaq. Vəbşəm, belə-belə işlər. Biz isə öz missiyalarımızı davam edirik, sujet xəttinə davam edirik. Monilit Agriya. Gəlin birinci buna baxaq. Bu, deməli, smash and grab, vur və götür. Qap. Vəbşəm, bu Daydayın Taikusun missiyasıdır və 110 min pul verir. Bu 100 min nəysə. 4 dənə Protoss texnologiyasının araşdırmasını verir. Bu arada sizə deməmişəm, təbii ki, siz bilmirsiniz. İzah edəyim indi. Abişim, bax, o ekranda gördüyünüz Protosslardır, yadınızdadırsa. İzah eləmişdim sizə, bax, Protosslar var, zerglər var. Və bu missiyada zerglərlə protoslar bir-birini qıracaq, biz isə altdan-altdan işlər çevirib onların o protosların artifaktlarını, protosların var dövlətini uğrayacaq da, belə deyim sizə. Artifakt dediyimizdə abidələr deyək. Biz sadəcə onları yığmalıyıq, onlarla döyüşək də olar, amma bazanı qorumaq təbii ki lazımdır. Dediyim kimi, oyunda texnologiyaları inkişaf etdirməkdən əlavə olaraq texnoloji araşdırmalar da var. Hansı ki, bir zerg texnologiyaları var, yəni zerglərin araşdırmasından istifadə edib, texnologiyada tədviq edirlər, zerglər haqqında araşdırıb. İkinci tərəf isə, ikinci budaq isə protosların araşdırmasıdır. Bu da öz növbəsində protosların texnologiyalarını araşdırıb, insan texnologiyasına hibrid bir formaya salmağa yönləndirilib. O, bizim sevimli bazamız. Bizim sevimli bazada ilk elədiyimiz şey nədir? Biraz artırırıq adam sayısını və resurslarımızı artırmalıyıq. Bunları qoyuruq bura. Gəlin siz durun burada. Və bizə təbii ki, yeni adamlar lazım olacaq, sözsüz. Amma yeni adamlardan əvvəl bizə bura bir bunkerdən falan lazımdır. Amma bir də bunları arada götürmək lazımdır. Bunları götürməyi unutmayaq. Bunları götürmək lazımdır. Burada 4 dənə bundan var. Bu 4 dənə daşdan var. Təxmini xəritədə bölüşüblər. Taparıq, bir şey eləyərik, fikirləşərik. Narahat olmayın. Və balaca gedək, gəl bura. Məncə, bura bunker qoysaq, polnu bəsdir. Buradan da... Ah, yoxdur, mal yoxdur.
by the numbers, boys. Incoming transmission. Aha, daxili mesaj. Aa, sənin üçün yeni bir hədiyəm var, maradyorlar. Eşşək boydadılar, çox güclüdürlər. Silahlar da qəşək. Bu tana maradyorlar budur bu arada, baxa bilərsiniz. Mən bu tərəfə çıxın. Görsünüz nə boydadır. Və gördüyünüz kimi çox babat dalaşırlar. Düz adamımızı öldürdülər. Birini. Həkim idi, elə ölən? Yox, həkim deyil. Yaxşı. Eyb yox. Bizə əsas o deyil. Bizə əsas burada bunkerlar qurub müdafiə zonası qurmaqdır. Tak, bu isə, hə, mineral. Bizə əsas mineral lazımdır bu oyunda. Əslində bunu çox istifadə eləmirik hələ. Və 7 dənə əskərimiz var. 7 dənə əskərlə çox böyük iş görmək olmaz təbii ki. Azından bir dənə buranı açaq. Protossların texnologiyasının zəif yeri nədən ibarət? Çünki protosslarla oynamışam və bilirəm. Bu görürsünüz bu daşlar. Bu daşlar bütün bu... necə deyim? Tikililərə. Bu bütün... bu daş bütün tikililərə güc verir. Bunu partlatsam bunların ikisi də işləməyəcək. Aha, bu da zərqlərin tərəfidir. Ücə zərqlər tərəfə girişməyək. Bizə lazım deyil zərqlər hələ ki. Tak, gəlin belə eləyək. Hələ ki, yoxumuzdur resursumuz. Gəbdinə. Bunun adı pilondur. Bu pilondur. Bu pilona hələ ki, dəymirik. Hə, bu burada titi qutardı. Başqa nə tikə bilirsən sən bizə? Bizə texnoloji araşdırma mərkəzi lazımdır. Özümüzün əskərlərinin şeyini gücləndirmək üçün. Texnologiyalarını. Zirehlərini falan fəsməkən. 125. 115-125. Gətik bunu burada. Bu tikisini sonra bunu qaytararıq. Bunkerimiz var əslində. Yəni... çox böyük bir şey lazım deyil əslində bu missiyada bizə. Çünki... əsas... Aha, bu daşın biri buradadır. Biri də burada. Biri haradadır onda, biri qalır. Biri də yəqin buralarda... Aha, bizim məqsədimiz gəlib bu daşı götürməkdir buradan. Tak, bu daşlar heç xoşuma gəlmir abi, bizi şeylər. Heykəllər. Mənə nəsə 5-ci nöqtəmə damıb ki, onlar diriləcək biz o daşı götürmək istəyəndə. Ya da ki, mənim xatirəmdə elə bir şey qalıb. Bilmirəm. Nəsə əsasən yəqin fikirləşirəm də onu. 24 dənə işçi. Aha. Məncə işçilərdən lazımdır yenə. Nəsə çox ləng yığırıq resursu. Çox ləng. Nəsə mənə heç ləzzət eləmir. Warning. Incoming Zerg attack wave detected. Aha, zerglər hücum edir bizə. Qayt, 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 gəlin bura. Elə bu. Bundan ötürü həyəcanlanmışdım. Həfsə, bu bunu levelini artırır, zirehlərini, silahlarını, bunu artırır. İndi 6 vurur. O 6 vurur, bu isə 10 vurur. Okey, 6 və 10. Görün nə qədər artacaq. Tak, bu nədir? Bundan lazımdır düzətmək, bunkerin içində yığmaq üçün. Bir dənə də həkim lazımdır əslində bizə. Çox ləng işləyirsiniz, robotlar heç ləzzət eləmir. Ya mən çox istifadə edirəm. Gedəyim də, biraz bu adamlarla gedək görək nə baş verir. Mən buradakını istəyirəm, gəlim götürəm mənə, çünki demişəm, texnologiya lazımdır. Lüboy oyunda bir... Ay bilə, ay bilə, bu isiz çox pis bir şeydir, bax o. Onunla keçib geçsəm... Aşırma çox güclü bir şeydir. Gördünüz. Bir ödər 30 vurdu. Öldü bax, öldü bax, öldü bax. Uuu, həkim sağaltdı. Amma, nah. Oh, yeah.
yetdik. Nəsə əskərlərim hələ zəifdir, hələ zəifdir. Onu nəsə bir şey eləmək lazımdır. Davay onu partladın, onu partladın, ləzzət eləmir o. Ha, və vəşəm, bu bizim Tarkus deyir ki, ala, səysən sən, gişsən, nəsən, belə pox yemə də, yəni sən zeyqlərə qarşı geyib dalaşa bilməzsin də, yəni çatmayacaq başa düşsən, ay bilə, ay bilə, ay bilə, ay bilə, onları hələ ki, adamımız az, hücum eləməyə. Tak. Upgrade complete. Tak, upgrade tamamlandı deyir. İndi bu nə qədər vurur? 10 vururdu, 11 vurası oldu. Hə, bu nə qədər vurası oldu? Bu 7, of, bu 7 vurası oldu. Bu qəşəng oldu. Baba, baba, bu çox mükəmməl oldu və bizim burada işçilərimiz varmı? Hə, bir dənə işçi lazımdır. Deyirsiniz ki, bu işçini niyə çıxarmışam? Baba, bu evlərdən tikmək üçün. Çünki tak, bu kimdir? Hə, bu da bizim adamdır. Gəl. Yaxşı, sən gəl burada dur. Vəsiz bazanın müdafiəsi vaxt alır. Vaxt alır. Amma sözsüz ki, vacib bir şeydir. Çünki bazamız qırılsa çox böyük piyasko olacaq. Na, deyir yer yoxdur adam çağırmağa. Yaxşı, sən çağırmağında ol, biz bir şey fikirləşərik. Zirqlər gəldi yenə. Sən çağırmağında ol, biz bir şey fikirləşərik. Özdə nə qəşə yan-yana tikilib, səliqəli şəkildə. Tak, burada nəsə var, araşdırmalı başqa, hə. Bunların armor 0, bunda armor neçədir? 1. Yaxşı. Buna bax, burdan bura, burdan bura tullanmaq olmur, heyf. Aha, bir dənə əstə gəldi. Bu bir dənə də bura göndərərik də, yəqin ki. Qazımız çoxdur, bilə, qaz lazımdır bizə. Bizə lazımdır mineral. Gəl. Sən də bura gəl. Həkim. Bir dənə də, 3 dənə həkim olsa məncə bəsdir. 3 həkim komandada bəsdir. Bunlar zirehlidir, bunlar heç, bunlar birlik. Bunların bu arada nə oldu? 0 oldu, bu araşdırmadı. O araşdırsın, qutarsın, burada kəskərlər də gəlsin. Gedək hücuma. Davay, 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 qıl, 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 10 saniyə falan qalır. 157, 158, 159, 160. Oh, 1, armor 1, bunlarda armor neçə oldu? 2. Sö, əla. Bunlarda da armor ona artdı, hə, test. Don't leave me hanging. Tak, bu yaxşı, bu visiz gedək, bunlarla üzə getmək vaxtıdır. 11 əskər, məncə, əslində bəs eləməyəcək. Ümid eləyək ki, əlavə resurs tapa biləcəyi yolda. Əslində bu ikinci əsgər yaradan şeydən tikməyin məna görmürəm. Ki, iki dənə eyni anda şeyləsin. Çünki bax, həkimlər bir dənə ayrı çağıraq qırağa. Həkimlər bizə həmişə qalağa qaçır. Gördük, məhdələrdə. Bunlar niyə belə ağır vurur? Bunlar niyə belə pis vurur? Mənə maraqlıdır. Bunlar yaman incidir mənim əskərlərimə o şeylər. Protostlar. Taldarimlər. Bu arada protostların da öz qəbilələri var. Yəni, dövlət deyək də. Nə bilim, taldarimlər var. Bu da adları yadımda deyək, anormal-anormal adlar var. Fərqli-fərqli. Yəni, fərqli protostlar var.
Tak. Bu zirehliləri qabağa bırakmak lazımdı. Mən özüm əvvəldən səhv elədim. Bu zirehliləri qabağa bırakmak lazımdı. Bunlar arxada olsun. Bunlar çünkü bunlar ne canı var? Yazıq qarşıqa şeydilər. Tak, gəlsən. Gəlsən də bura. Gəlsən də bura. Bundan neçə dənə? Hə, bunlar da tikilsin gedək. Həkimlər də yenə qabağa getdi təbii ki. İndi başa düşürəm də xanımlar irəli falan, amma burada xanımlar irəli getməyə heç yaxşı deyil bizə. Əş, getdi. Ürəyim sıxıldı. Bunu partladın, tədbirli. Əs salam, gördünüz espri işləmir. Buna tez baza partladıq. Təzə bir şey dikməmiş bunlar. Tak, bazamıza hücum ediblər. Ha, okey. Bazamıza Azlov zirqlər hücum edir. Qorxusu yoxdur, təbii ki. Baba şariklər var. Bu şariklə siz nə edəcək? Biz buradan keçmək istəyəndə yol bağlayacaq. Gördünüz. Və beləliklə əskərlərimizdən itirdik. O şariklər çox cındır şarikdir, mən sizə deyim. Tak, hatırladım ki bizim məqsəd bura gəlməkdir. Ha, burada bir dənədir. Allah sağaldın da həkim... Hə, sağaldılar, çatdıramılarsınız. Tak, adam saxlamağa yerimiz yoxdur. Tak, daşdan biri qaldı. Birini hardan tapaq? Hardan tapaq? Balıq üzür burada. Aha, böyük ihtimal buradadır bunlar. Və həkimlər yenə qabaqda. Adalba... Of! Bunu partladım biri sakitcə. Buradakılar hamısı seçsin. Bizə bu qədər madan bəs eləməyəcək. Tak, siz de gəlin bura bunların yanına. Tak, yer yoxdur deyirsiniz ha. Dörd tənə əskər, burada da 10-14. 14 tənə əskərlə elə belə gedirik yavaş-yavaş. Əsas həkimlərdir. Sağaldırlar, sağ olsunlar. Tak, getirik. Deyirlər ya adamlarımı. Onlar yaman incidir mənim əskərlərim. Onlar belə nə vaxtdan belə güclü olublar bilmirəm. Başa salmıram. Onlar belə güclü deyildi mənim. Yadımda deyil bunların belə güclü olmağı. Yəni adətən belə rahat ölürdülər tez bazar. Yəni belə bu qədəm bir missiyana 15 dəqiqə, bu missiyana belə 15 dəqiqə nə bilim. Bəlkə də elə. Bəlkə də uşaq vaxtı hər şey biraz daha asan gəlir. Deyir. Mən vallahi. Bu bunların ana binasıdır səhv eləmirəmsə. Ana binanı partlatdıq. Buradadır məncə o daş. Ürəyimə damıb ki o tərəfdədir. Əvvəl fikir versiniz bu. Aha. Gecikdim.
Çox böyük səhv elədim. Oyuna girən kimi, bazalarına girən kimi gerek bunları dağdağma bu daşları. Ki bunlar bunların içindən yeni adam çağırmasın. Baba da buradan da adam çıxacaq. Və buradan da bazaya hücum edirlər. Çox. Gördüz çağıramırlar. Əsas odur ki çağıra bilməsinlər heç kimi. Bana preklusiyaya lazım deyil. Əslində heç bunları partlatmasaq da onlar lazım deyil. Əsas burada daşı götürək. Ha, dedim də burada. Və gerek buradaki daşı götürək. Bizim missiyamız ondan ibarət. Bu da burada. Murad, əsəbləşmə, əsəbləşmə, əsəbləşmə. Lazım deyil o bizə, əsəbləşmə. Gülləni boşa işlətmə. Təbii ki, güllə sonsuzdur. Heç. Tak, bunlar burada var idi, yoxsa? Hə, var idilər. Patlatılar əskərlərimiz. Getdik, davay, davay, davay. Bu, bu şariklər qoydular bunu. Ki, keçə bilməyim. Gəl, mənə elə gəlir ki, bak, bunlar var, bunlar diriləcək. Çox belə... Demişdim də. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə. Ah, bozduq. Bozduqsuz, prosto uğraşlar bilir, həkimləri vurur. Yox, əslində yox, qoydular əslində. Tamam, git götür, git götür. Ha, artefaktı götürmek için xüsusi takım gönderdim, komanda gönderdim ve ta geldi götürmeye. Fırt, etti. Geldiğimiz şeyi tapdıq, qayıtdıq. Necə məhsullar olduğunu yaddan çıxarmışdım, Jim. Ha, bak o gördüğün oza kız Kerrigan. Sarah Kerrigan'ın. Bunun ex sevgilisi, bunun istediği kız. Bunlar döyüşlerin birinde zergiler aparır kızı, ama öldürmürler. Öz adı kraliçalar edir. Öz kraliçalar eləyir və o da budur, o bizim, daha doğrusu bütün kosmosun anasını ağladır. Çünki çox baba taktika yürüdür. Tychus'u bizim databazamıza, məlumat bazamıza hacker eləyəndə tutdum. Kerrigan haqqında araşdırmalar eləyirdi. Mən ona güvənmirəm, yox edir, brat, Tychus'la dostuq, Tychus'la bilsən nə poxlardan keçmişik. Yani ha, vəbşim, day vəbşim deyir, eyni poxları yemişi vaxtında. Prosta mən ikinci şansım oldu, qata bildim. Onu isə tutdular, bastılar, çəri ömürlük dondurmuşdular, amma təzdən buzunu astılar. Ki nəsə missiyası var. Bu kimdir? Looks like you're back in business. That I am, Mr. Hill. Ha, bu da Mr. Hill'dir. Bu üçün bunun danışmanı qulağa asmasaz da Mr. Hill bizə belə bir şey imkan verir eləməyə. Bu nədir? Bu deməli oy döyüşün ortasında müəyyən resurs veririk və saniyəsində bizə belə əskərlər gəlir. Bu faydalıdır. Niyə? Bizə təcili resursumuz itə tök olanda və qısa zamanda bizə döyüşçü lazım olanda çox faydalı bir şeydir. Prosta basırsan 2 saniye keçir, gəlirlər. Deməli bizə bu lazımdır. Combat Shield. Və bu nədir? Hə, bir də bunlar lazımdır. Ha? Bu bunun canını artırır. Bu arada bu döyüşlərin adı Tarakandır. Bu isə onların sahə imkan verir ki bundan bu attıkları bombalar sahə üzrə təsir eləsin. Sahə yoxsa can. Qoy sahəni alaq. Məncə faydalı bir şeydir sahə olmağı. Deyəm mən başa düşmədim. Biz burdakını aldıq yoxsa qaldı belə? Hə,
Ha yox, almışıq. Ha, okey. Mən elə bildim almadıq. Babat söyəsi idim özümə. O çox faydalı bir şeydi. Növbəti missiyamız nədir? Redstone Agria. Gabriel Tosh. Reaper. Ha, heç bir şey. Gabriel Tosh'un missiyalarını keçək. Gabriel Tosh bizdə qaçaq malçıdır. Redstone. Heck of a place. Vəbşəm, Tim, Rainer bizdə vulkanik planetlərə nifrət edir. Tosh bizə missiya verir. Tosh deyir ki, mənə lazım olan minerallar var bu planetdə. Nə qədəm təhlükəli olsaq belə, planet nə qədəm təhlükəli olsa belə. Amma planet arada, baba elə görsünüz, şəkildəki kimi lavası qalxır və normal yığmaq olmur da orada resurs. Ona görə, brat, sən mənə kömək elə, mən sənə pul verirəm. Bu bizim Tosh deyir, Gabriel Tosh deyir onu. Və ona kömək eləsək, hələ zərqlərin texnologiyasından xal da verir bizə. Bunun missiyası bundan ibarətdir. Planetdə zərqlər də var, arada zərqlər də var. Və böyük ehtimal yenə zərqlərin poxlarından da nəsə tapmaq lazımdır. Terran irqi və ya insanlar, yəni onlara ikinci adı Terrandır. Hə, bax, bizə 8000 mineral lazımdır. Bu arada xərclədiyimiz minerallar da hesabadır, yəni elə bilməyin ki, paralel haradasa əlavə bir mineral toplusu var. Bax, burada görsəz, pul verir 250, burada da 250. Hə, iki dənə adam. İndi sual, bizə bazanı qorumağa ehtiyac varmı? Bir dənə tez baza kəşfiyyata çıxaq. Lava qalxır, lava qalxır. Alert. Lava surge imminent. Evacuate low ground immediately. Lava's rising. Get those SCVs to high ground. Lava qalxdı. Tez bazar gizlətdik. Tak, bu arada dəqiqəni arada göstərir. Ha, neçə saniyə qalxacaq lava falan. Normalda onu göstərməlidir. Of, hər yer qızardı, of. Bu nə əcəb belə tez dikir, bu belə tez dikmir daxı bunları. Tak, 2-2 yox. All clear. It is now safe to proceed with mining operations. This count shows the estimated time until the next lava surge. Timer, hə, vəsə, 5 dəqiqəlik timer var. Aydındır. Bu arada bilirdiniz, bu belə bir şey eləyə bilir. Ha, bu videoda bayaq göstərmişdi. Mən də tıpo kimi. İşləyin. Tak, siz də gedin işləyin. Deməli, siz mənim elit işləyənlərimsiz. Ay, blə, arada dilim dolaşır, bilmirəm nədəndir. Tak, bir dənə kəşfiyyata çıxaq, görək zeyqlər aradadır. 2 dənə əsker itirmək problem deyil məncə. Tak. Müəyyən bir ordu lazımdır bizə. Zərqlər var bu xəritədə. Tak, bu nədir? Ah, laboratoriya. Ay da, laboratoriya lazımdır bizə. Tak, Tak. Hə, baba, bunlar. Baba, of, öpürəm də sizi. Baba, bu çox səviyyəli şeylər. Fikir verin. Əvvəlki missədə dedim, kaş bundan olsaydı, baba, belə tullanıb qaça bilsəydik. Baba, bunlardır. Tak, deməli, minerallar burada da var. Bu arada bu minerallar tez dükənir. Və görürsünüz, burada hamısı balaca-balacadır. Bunlar böyük ehtimal biz bazanı götürüb başqa yerə uçmalı olacaq yenidən. Tak. Əslində, belə bir şey deyim sizə, bizə bunlar bəsdir. Bizə, baba, 4-ü bəsdir. Hə,
Vabşi, mənim adamlarım burada ölübdü deyir. Mən buranı görmək istəyirəm. Burada nə baş verir? Gedək görək nə baş verir burada. Oh! Nə zor, nə zor. Of, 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 of. Baba belə deyim sağ başqa. Məsələ əla. Prosta bu məsələ bu var ya bu. Bunu bura qoymaq lazımdır ki bu şey olsun. Bunlar bunun içinə girsin. Baba belə bir şey də var. Bilmirdisə. Getdik görək. Çıx görüm bura. Scanners show a large biosignature close to your position. A brutalisk, I think. Bunun adı brutaliskdi deyir. Aha, okey. Bu deyir ki, brutaliski gətir mənə. Öldür, zor olacaq. Zor şeylər düzəldəcəm sənə. Zor şeylər düzəltmək istənsə problem deyir bura. Sağa köməkli eləyək. Getdik. Gəlin durun burada yığışın. Aha, zirklər burada. Aydın. Aydın. Gəlin belə eləyək. Bizə bu evlər lazımdır. Əsgərimizi öldürdülər. Öldürdülər. Bazamıza ziyan vurdular oğraş yığını. Gəl. Tak, reaktor tech lab bu bizə lazımdır. Gəlin bunları bura göndərək. Burada 4 dənə əsgər göndərək. Tak, bunlar 8 dənə əsgərdir belə. Tak, 8 dənə əsgərlə belə baxanda məntiqlə eləmək olar nəsə. Tak, tak, gəl bura qaydaq. Ha, görsünüz ki bu daşlar tükənib burada. Tak, 30 saniyə. Gəlin durun görün burada. Xata baladan uzaq. Burada da bura qoyarıq, yəqin ki bunu baba bura. More minerals we expend on forces, the longer it's gonna take to reach our goal. Try to be economical. Alert. Lava surge imminent. Evacuate low ground immediately. Tak, bura göndərərik bunları. Tak, 8-i buradadır bu heç. 2 dənə həkim bura, bir dənə də bundan. Getdiz. Getdiz. Getdiz işləməyə siz burada heç. Tak, burdakı. Burdakı. Sən gəl bir dənə bura. Siz də gedin işləməyə. Ala bura boşaldın, ala hara geçsiz, işte ay sal, işleyin. Tak, bura az qalıb, bura, ayrıca məndə kompüter görsünüz tez-tez deyir, nə bilim, nə depleted. Aha, bazamıza hücum ediblər, nə gözəl. Ax, nə gözəl, ax, nə gözəl. Denən əsgərlər də yığ bazan yanına da. Yaxşı, iki yerə deməli nəzarət eləməli olacaq. Buyur buradakı bazaya. Bir də başqa yerə. Tak, minerallar burada var. Bu nədir belə? Okey. Uzaq başı gətirib bazanı bura yerləşdirəcəyik. Tak, bu görürsünüz, bu böyük bir şeydir. Bunu öldürə biləcəyik biz. Oh, yeah,
Aydındı. Bura ağır bir şey lazımdı bize. Bura 5 tane bundan lazımdı ki piyada babeleciniz gələk. Onu öldürək. Şu. Esas baza budur. Aslında iki baza işletmek istemiyorum. Bir baza best. Bu burada bura böyle işlesin. Bizim esas böyle bir komandamız olsun. 18 nəfərdən ibaret. Geç sen bura. Necə bizim yerimiz çatır. Hamısını şey eləməyə. Tak 2. Tak bu burada təxmini. Buradakılar da buradadır. Biz onu öldürəcəyik. Ondan bir dənə donsu da xəritədə. Yəni təkrar öldürməyə ehtiyac yoxdur. Yəni təkrar olsaydı deyərdik ki, yox da cəhənnəm olsun da bu biz ninir bu boyda əziyyət çəkib. Amma bir dənədir deyə məncə öldürmək olar. Yəni buna bax, buna da mal kimi dayanıb burada işləyində. 16 işçi. Hı. Bu da yetim çəkin buradadır. Aslında belə az-az gəlsələr bunlarla yola vermək olar. Əsas bunu öldürməkdir. Bunu öldürək əsas. Tak, siz arxaya, siz irəli. Öldürərlər siz də. Aha. Öldürərlər. Biz də yar söyləcək 3. Vəssalam. Vəssalam. Zato zərqlərin xalını götürdük. Yəni zərqlərin araşdırma xalı. İndi sizə göstərəcəm. Əslində çox faydalı bir şeydir. Çox ləzzətli bir şeydir o. Çox lazımlı bir şeydir. Əlavə missiyamız yoxdur. Ona görə də belə çox özümüzü cırmağa da ehtiyac yoxdur ora bura getməklə. Amma biz siz nə eləmək lazımdır ki? Yavaş-yavaş. Bu qalsın bura. Gəlin bura. Tak, burada bir tane yetimçə var, o da o haradadır. Sen de buraya gel. O, kalk. Tak, başka oradasa kimsə var, qalıb başka kimsə oradasa. Yox məncə. Bu heç, bu burada, bunu qaldırmışıq, burada bir tane bu qalıb. Aha. Tak, qalx buraya. Vaxt itirdim əslində. Ya burasam da. Bunu götürürsünüz, gəlirsiniz bura. Neçə nəfərsiz bu arada? 18 nəfər, yuh! Getdik, 18 nəfər. Hala gözlüyündə səbr edeyim. Baza düşsün, bura şey eləyərsiz. Vsa. Ah, 21 dənə yığmaq olur. Nəcə, bəs bayaq 15 idi. Burada da daşlar var. 3000. Okey, görək nə olur, necə olur. Həkim xanım, həkim. Həkim xanım, gəlin sağaldın.
yox. Bunlar hər ehtimala qarşı yığıram. İnanmıram belə çətin bir şey ola. Yəni onsuz demək olar ki, yarısını yığmışıq. Ha deyir, adamların sürətlidir, brat, deyir, bəs, mineralların yarısını yığmışıq da. Bəs sən nə bilmişdin, mən elə belə kapitan deyiləm, brat. Mən adamlarım, bilirsən nədir mənim adamlarım? Tak. 6 nədilər bunlar? Çı burada, heç bu belə. Nəzərə alsaq ki, bu bazanı tərpətmirik. Bunlar da kəşfətə çıxsın da heç bir şey. Çünki minerallar var idi. Siz bayaq görmüşdünüz, ətrafda var. Ha belə şəkildə. Burası da birinci mən baxım görüm bunlar işsiz qalmayıb ki. Çünki burada da minerallar var. Mineral field depleted. Təbii ki, bunlar lomdular. On 8-12. Nə? Neyse. Aha. Ha, belə güllələyim onları. Assalam. Bir də özümüzü niyə yorur? Aha, burada je zeqlər gəlir. Burada je bura girmirik. Burnumuzu soxmuruq bura. Bizə əsas məqsəd mineral yığmaq deyil. Minerallarımızı yığaqsa. Aha, ay bilə. Bu nədir? Bu oradan çıxdı. Ha. Kruq vurub gəlib bura. Tak, onda bu tərəfə fırlanaq. Görək bu tərəfdə nə var. Bir dəqiqədən sonra, aha, deməli bura bizim növbəti yerimizdir. Bura gəlirik, bazanı götürüb. Deməli burdan da qoruma təşkil eləməliyik. Aha, zeyqlərin məkanını görürəm. Of, of, təzə adamlar götürdük. Yetim kimi qalmışlar burada. Bu nədir? Hə, təzə yerlər kəşf edir bizim üçün. Tak, biz burada duraq. Mineral field depleted. Aha, 40 saniyə. Tak, bir resti geçsinlər. Mineral field depleted. Mineral field depleted. Almost done, Mr. Rina. Just a few more. Gəlin bura. Sizdə qalxın zəhmət olmasa, yavaş-yavaş bu tərəfə. Tak, həkim burdadır. Şu. Buradakı mənim kəşfiyyatçı komandamdır. Bu heç, bu uçuca belə gəlir. Burada yeni bazamız buradır. Hani, bura. Bunlar da yığırıq gedirik ora bazaya qormağa, qoymağa. Özümüz də bu tərəfə paralel gedək görək o tərəflərdə nə var. Zeyqlər də buradadır. Of, nə qəşək baxırlar bizə dayanıb. Heç problem yoxdur. Tak, siz gəlin bura. Tak, bunlar gəlsə bu tərəfdən gəlməzlər. İnanmıram bu tərəfdən gələlər. Ona görə qoruma komandamızı bura qoyuruq. Bunu da bura yığırıq. Hava işləyin. Hə, başa düşdüm. İşçiləri bu mineral daşlarına əsasən təyin edir. Yəni 15-12 söhbəti oymuş. Başa düşdüm. Tak, orada şey görürəm, bu zərqlərin müdafiə tikizlisini, bu qurd. Tikanlı qurd. Ayda, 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 tikanlı qurd. Belə eləyək, belə uzaqdan. Tak, okey, burada da deməli zərqlər var və çox yaxındılar.
Və bazalarda deməli başladı. Yəni bazalarına girişməyə mənası var mı? Təbii ki, yoxdur. Vəsio məncə, əslində 1000 mineral qalıbdı. Belə çox özümüzü cırmağa ehtiyac yoxdur. Sadəcə sərfiyyat olmasın, xərcləməyə heç nəyə. Qalibi udduq bu missiyanda. Sadəcə belə fırınaq bəkardası oldu, tezləşdirdik. Aha, it kimi qaçırıq arxamızda ona bə. Öl elə. Oğraş. Vəsio. Utduq. Təsərsən indi qıla-qılda qutarır mineral. Get başqa yerdən. Nə deyəsən elə olacaq. Güldüm, güldüm, amma elə olacaq deyəsən. Davay 100, 100 çatdıramazsan indi siz burada. Amma yox, çıxardılar 100, vəsio. Ya, atdıq, keçdik, təbrik edin bizi bəylər, xanımlar və cənablar. Vəsio, bu missiyada belə. Hə, zor iş gördüz, lazım olan şeyi götürdük. Haa, üçü qutardın? Haa, deyir, onlar dediyi kimi çox zorsan sən, Reyner. Ola, mən düşünürəm ki, gələcəkdə başqa biznesimiz də olsun bir yerdə. Okey. Statistikaya bax, statistika lazımlı deyil. Hyperion gəmisi. Körpüsü, körpüsü, nəm gəminin o seni körpüdürlər. Yaxşı işdir, brad, brad, deyə sördür, cənab. Tosh, niyə gəmidədir? O deyir, səndən üzrə danışmaq istəyirdi. Bir yerdə biznes üçün... Vəbşim, o deyir gəmi, xiyar gəmdə nə gəzir, o da deyir, o səndən üzrə danışmaq istəyir, biznes qurmaq üçün. Bəs deyir, o təhlükəli deyil, Taykusada da şey eləyirdi axı, bu xod eləyirdi ki, bəs Taykus təhlükəli falan. Və deyir, bu təhlükəli deyil, yox, deyir, bu Tosh, Tosh, görürsünüz belində göstərim. Hani, mən körpüyə baxın siz. Bu Tosh görsünüz mənə bədənində ışıqla qaçır. Bu, xüsusi təyinatlı əskərlərin xüsusi paltarıdır. Ghost. Ghost dediyimiz ruh. Yəni, ruh komandasının biri üzvüydü Tosh. Qatil, top qatil. Kosmosda ən zor qatillərdən biri. Və qaçıb adam Minx-lə düşməndir. Və sizə nəhayət mən nəyə göstərim? Dəyəm, bir dən gözlə burada baxım. Burada görüm, bu açıldı gədələr. Burada gədələr olmalıdır. Hoppana. Yoxdur, açılmıyıb. Matışqa gədələr açılmıyıb burada. Matışqa gədələr dediyimiz o, bayaq oynadığımız gədələr. Bu laboratoriyadır. Laboratoriyanı göstərim. Bu nerd gədə, açıqli. Üzündə qırxanmıyıb da kəsibdir. Bu bizim alimdir, cavan alimdir. Və bu araşdırmalara aparır. Fikir verin, orada putulqanın içində döyünən belə qoyun xayasına oxşar bir şey var. Bax o, zirqin yumurtasıdır mı, nədir mi, belə bir şeydə araşdırma aparır xiyar bundan. Vabşım, bu baş izah edir ki, bəs belə-belə də araşdırma aparıram, zordur hər şey. O da deyir ki, bəs mən sənə necə kömək elə bilərəm. Deyir, əşinə deyir, bəs zirqlərin nümunələrini gətirir, o əlavə missiyalar var, zirq xalı verən Sarrehtdə və ya protos xalı verən. Əşinə deyir, onlardan gətir, zordur. Bu bizim yığdığımız artifaktdır, o dəfə götürdüyü, bax odur. Bunun birini Marsara da götürmüşdüyü, başlanqıc sahədə, birini isə sonradan Taykusla getdi götürdüyü. Bu da araşdırma mərkəzidir. İndi sizə göstərim o yığdığımız zirq xalları hara gedir. Bu protos budağıdır, protos texnologiyalar, bu isə zirqlərin texnologiyalardır. Və xal yığdıqca, məsələn, 6 xalımız var, bundan 4.
Hər 5 xaldan bir xüsusi texnologiya seçə bilirik. Bu birinci texnologiya bunkerin üstündə pulemyot olsun ya yox. Şəxsi təcrübəmdə elə deyə bilərəm ki, bu bunkerin üstündəki bu pulemyotlar bozduq bir şeydir. Yəni çox faydasız bir şeydir. Yəni çox mənasız bir şeydir. Yəni fikir verin, adi bu itə oxşar zirqləri güc bala ilə döyüdü qutardı. Bu isə bunkerə 150 can artırır. Daha dözümlü eləyir bunkerə. Mənə elə gəlir ki, bunkerin dözümlü olmağı daha faydalıdır. Nəinki bu şeyin üstündəki türev. Və biz bu ikisindən birini seçməliyik. Birini seçəndən sonra o birisi ömürlük bağlanır. Bəs salam, bu belə. İndi bir dənə girək bura. Burada görək Svan əmi bizə nə verir? Can. Bunların canını artaraq, bunların canını çox vacibdir. Bazamızda da yeni bir araşdırma yoxdur. Bu məsafələrini artırır və canlarını artırır. Bu isə bax belə bir şey eləyir. Çox səviyyəli bir şeydir. Burası da onu manual olaraq eləmək lazımdır. Yəni əllə keçirmək, yandırmaq lazımdır bu bombaları. Mən isə bu bölümü burada bitirirəm. Test üçün iki video paylaşıram sizlə ümumiyyətlə. Ki yoxlayaq görək. Bu oyunu sevirsinizmi? Bu oyunun davamını çəkinmi? Ətraflı danışırmı bu oyun haqqında? Yəni bu oyun haqqında çox şey bilirəm sizə. Yəni oturub bu saatlarla video materialda oturub danışaram sizə. Nə nədir, nə niyədir, nə necə olub. Nəticəsi nə olub, texnologiya nədir, missiyada bunu ağarırıq, bu niyə belə elədi. Və şimdə sizə bu StarCraft haqqında itə töv şey danışa bilərəm, yəni çox bir şey danışa bilərəm. Ona görə də seçim sizdədir. Oyunun davamını istəyirsinizsə, onsuz da baxışlardan biləcəm, baxış sayından biləcəm ki, izləyirsiniz ya yox, istəyirsiniz ya yox. Like atmağı da unutmayın. İstəməyən adamlar sadəcə dislike ata bilər, dislike-ın mənə bir ziyanı yoxdur, o da bir aktivlikdir. Pis baxmıram belə də ki dislike-a. İstəyirsinizsə bu oyunu like atın, istəmirsinizsə dislike atın və salam. Mən isə Trigin Deceptor və növbəti videolarda görüşənədək.